qəbizlik, bağırsaq fəaliyyətində çətinlik, nəcis ifrazının ağırlı olması, nəcisin sərt və quru olması halıdır. Qəbizliyin yaranmasına müxtəlif faktorlar səbəb ola bilər, ancaq ilk növbədə qidalanma ilə bağlıdır. Kifayət qədər maya qəbul etməmək və zəif fiziki aktivlik, hərəkət azlığı, yağdan məhdud pəhri saxlamaq qəbizliyin əsas və əhəmiyyətli səbəbləri arasındadır. Bədən suyunun 10% azalması qəbizliyin yaranması üçün kifayətdir. Bu səbəbdən də maya qəbulu çox böyük əhəmiyyət kəsb edir. Qəbizliyin digər səbəbləri kimi hamiləlik, yaşlılıq, bəzi dərmanlar, metabolik pozuntular, anus, bel sütunu, struktur və funksional pozğunluqlar, nevroloji anormallıqlar, psixoloji xəstəliklər, dəmir çatışmamazlığı kimi faktorlar göstərilir. Ümumiyyətlə isə, polsa ilə zəngin qidalarla, misal üçün, quru paxlallar, meyvə tərəvəz, tam taxıllı məhsullarla qidalanmaq, bol maya qəbul etmək və aktiv fiziki həyat tərzi qəbizlik problemini həll edə bilər. Bu səbəbdən lif miqdarı artırılmalıdır. Ağ çörək və işlənmiş taxıllar yerinə tam taxıl məhsulları və paxlallar istifadə edilməlidir. Meyvələrin qabığı soyulmadan yeyilməlidir. Probiotik xüsusiyyətli qidalar bağırsaq fəaliyyətinə təsir edərək uzun müddət nizamlı işləməsini təmin edir. Buna görə gündəlik qidalanmada kefir və qatığa yer verilməli, hər paya çiğ tərəvəz və salat əlavə etmək lazımdır. Orxan Şirinli, Show TV.